Kanalımıza müraciət edən hazırda həbsdə olan Aslan Məhərəmovun qardaşı bildirir ki, Aslan Məhərəmov inanclı olduğu üçün həbs edilib. Belə ki, 2020-ci ilin mart ayında Telmir Osmanov adlı şəxs Daxili İşlər Nazirliyinə müraciət edərək bildirib ki, Məhərəmov ekstremist qruplaşmalara üzv cəlb edir. Bununla da yetinməyərək, aprel ayının 27-sində onu xuliqanlıqda ittiham edərək Sumqayıt Şəhər Baş Polis İdarəsinə şikayət edib. Aprel ayının 28-sində onu Sumqayıt Şəhər Baş Polis İdarəsinin əməkdaşları gecə ilə əməliyyat keçirərək evində saxlayaraq evində qanunsuz axtarış keçiriblər. İddialara görə idarədə ona işgəncə də veriblər. Bundan sonra xanım Osmanovanın şikayəti əsasında Sumqayıtda araşdırma aparılarkən qardaşının sözlərinə görə işə polis əməkdaşları yalancı şahidlər də cəlb ediblər. Məhkəmə prosesi zamanı yalancı şahidlərdən biri ifadəsini təksib edib. Qardaşının sözlərinə görə Aslan Məhərəmova ona öz əleyhinə ifadə verməsi üçün işgəncə verilib, həmçinin saxlanılmasını sübut edən 28 may ərazisində yerləşən təhlükəsiz şəhər kameralarındakı görüntülər silinib. Qeyd edək ki, Aslan Məhərəmov artıq 5 aya yaxındır ki, xuliqanlıq ittihamı ilə həbsdədir. Onun haqqında başladılan ikinci cinayət işi ilə bağlı istintaq isə hələ də davam edir. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin fikir və mövqeyini dərc etməyə isə hazırıq. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsulu əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Ailədən intihar eləsin. Siz haqsızlığa göz yumursunuz. Niyə görə göz yumursunuz? Niyə görə o insan gidib orada altan yatmalıdır? Niyə görə o insanı silahın üstünə atıb şəllər? Silahla bağlı onu deyə bilərik ki, aslanı təhdid edərlər açıq aşkar. Videomuz da var. Paylaşmışı YouTube'da. Silahla bağlı onu deyə bilərik ki, təhdid edərlər. Bugünkü gündə aslan silahla oturub içəridə. Baş prokurorluqdan adam gəlir ki, səni döyməyib. Nətər ortada təhdid var idi da. 28 mayda gəlib tutublar, aparıb döyüblər. 28 mayda. Döyə-döyə aparıblar. Mindiriblər maşına. İşgəncə veriblər, hədələyiblər. Ya bilim sənə belə eləyərik, tulka üstünə otuzdaraq, nə eləyərik, başına hər oyunu açırlar. Belə qanunsuzluq olar. Bəli, bəli, açıq aşkar. Bu günlərdə boynunu almırlar. Söhbət odur ki, bu günləri heç məsələ biz də onu başa düşə bilmirik ki, 38 yaşına çatmış şəxsin. Bu günə kimi cinayəti olmayıb. Bir dənə qadın üzə çıxandan sonra polis əməkdaşları başladılar bunu şərrəməyə. Çağırırlar qanunsuz şəkildə. Məni kimsə oğuruyub. Belə bir şeylərlə çağıra. Danqsa başlayın ki, xəbərlərdə çıxır ki, aslanına silah çıxır. Nə oldu bu? 7 dənə qardaşdırlar, heç birinin bu vaxta kimi cinayəti olmayıb. Ataları dünyasını deyək ki, bu vaxta kimi atasının cinayəti olmayıb. Neçə 6 aydır biz belə çöllərdəyik. Aslan yoxdur. Aslan mənim yaxınımdır, dostumdur. Öz ailəsidir, ailəsi də hər yerə şikayətini bildirir. Baxan yoxdur. Mənim anam şəhərliyib, mənim yaxın. Sən öz anam? Bəli, mənim öz doğum anam şəhərliyib. Haqsızlığı gəlmişəm bu günə, burada ortalığa çıxardım. Anamın şəhərindən nə var, nə var. Cinə, özü bizdə kisi necə? Bir dənə mayor açıq aşkar deyir ki, açıq aşkar. Mən fulancası burada döyülmüşəm. Haqsız yerə şərləyiblər, haqsız yerə gedib döyüblər, işgəncə veriblər, üstə silah yükləyiblər, qanunsuz şəkildə. Nə var, nə var ki, bir insan dindardır. Yəni, belə şey olmaz axı, bax, vaxt da kimi. Biz vətəndaşıq da, fərqi var onun. Yəni, bu demokratik ölkədirsə, hamı həm hüququ var da, biz də hüququmuzu tələb edirik sizdən. Bax, vaxt da kimi belə gedəcək, ha vaxt da kimi. Biz elə hara gedirik, tak eləsiz çıxış qabağımıza, başsız qabaq kəsməyə ki, nə məsələdir. Bu boyda da, bəyək heç bu boyda adam yox idi ya burada. Bir də biz haqqımızı kimdən tələb eləyək? Bir nəfə çıxsın, səlahiyyətli şəxs. Bir nəfə çıxsın desin. Yox, yox, bu şəhər, yox ki, belə baxıram, oradan obisi, oradan obisi deyir ki, gəlirlər, obisilər zatda. Xidməti vəzifə borcudur, isim əsasını qorumaq. Bildim, əsasını qorumaqdırsa, belə gedim, cinayətçə çəkib vermişiksə. Hal-hazırda, qoraddelin əməliyyatçısı. Qoraddelin əməliyyatçısı açıq aşkar deyir ki, mən filankəsi burada döymüşəm. Gedin tutun da, əgər əsasını qoruyursunuz. Nə lazımdır? Bizə lazım olan olur ki, bir nəfər çıxsın, biz haqqımızı tələb edirik. Gəl, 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 gəl. Yoxan, belə gedin, oradan bir nəfər. Gəl, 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 gəl
gəlir. Gəl deyirəm, gedək haqqını sən tələb edən qəbuluna gəl. Yox, yox, bir dəqiqə sən orada. Ara ora aparırsınız bizi. Sən kimin sənə ağıva düşəcək? Gəl gedək də deyirəm, qəbula gəlmə. Gəl də. Gəl gedək də qəbula getmə. Yox, ana. Qəbula gəlmə. Gəlsin də. Ha niyə gəlməldi sənə? Ha gəl get qapını. Mən bu rayon rəisimam. Rəis mavi, mən rəis mavi, hər şey mühüm ki, müraciət edəmişəm. Gəldi, gəl, gedək qabla. Ailə bütün hava yərgizim müraciət edir, baxan yox. Ay əzizim, gəl, gedək də qabla. Bizim problemimiz polisdən olsa, biz polisə gedib bölmələri şahit. Mən polislə heç bir problem ola bilmək, polis problem yaradan təşkilat deyil. Bizə baxan olsaydılar, biz polislərə gedib müraciət edəyək. Deməli, bizim şikayətimizə baxan yoxdur ki, biz bunu gəlib burada. Gəlib burada sözləyir. Bizə Daxili İşlər Nazirliyindən bir adam lazımdır. Bəli, Daxili İşlər Nazirliyindən qəbul aparam. Bizə rəis şeyiz lazımdır, rayonun biz şeyi lazımdır, bizə rəis lazımdır. Bizə başa salıb biz gedək. Hara gedəsiz? Harda da onun qarşısı? Deyirəm gəlin, arxadan da gəlin. Qala, gedək. Niyə görə o haqqı reysan orada? Mənə də nə söyləyəcək? Deyirsən, danışma, faktiki biz sən... Siz nətə? Siz dediyiniz şeyləri yüksən nətə? Mən videoları çəkim. Açıq aşıca bandaq deyib, üzümə də mənim deyib ki, səhə də deyiskidir, yansıdan sındırardı, deyiskidir. Səhə də sabosu sındırıb yükləyərdik. Üzümə deyib bandaq.